3 il sonra məzuniyyətə çıxdım və dağlara getdik təsadüfən. Və təsadüfən dedim ki, bir vlog olsun, YouTube-a yüklüyüm. Baxan baxar, baxmayan baxmaz. Bir sutkalıq, cəmiyyətin olmadığı, internetin olmadığı dağlara gedirik. Başlayırıq yolumuza. Bəli, indi gedirik dağlara doğru. Dağlara doğru gedirəm. Gedərkən elə kəndimizin dağının təpəsində olan Azərbaycan bayrağını burada çəkməyə çalışdım. Ola bilince zoom elədim. Təpədə olan Azərbaycan bayrağıdır. Kəndin dağlarında çox uzaqda da olsa bir ziyarətgah var və planımız o idi ki, bir gün orada qalaq. Çünki orada qalmağa şərait var. Daha sonra dağları gəzib qayıdarıq. Amma yaxşı oldu ki, yolu piyada getməli olmadıq. Çünki qohumumuz arıçılıqla məşğul idi və o da elə dağlara gedirmiş. Yaxşı oldu ki, yarı yola qədər bizi apara bildi. Belə maşınlarla getmək çox maraqlı olur. Həm biraz adrenalin olur, həm də çox tərpənir deyə bütün böyrək daşlarımız düşdü. Burada artıq düşdük və Çay dərəsi boyunca olan piyada yolculuğumuz başladı. Yeri gəlmişkən deyim ki, Şin çayı, yəni bizim kəndin çayı dağıdıcılığına görə Azərbaycanın ən təhlükəli çaylarından biri hesab olunur. Yəni belə zəif axmasına baxmayın. Siz onun Çay dərəsinin enini görsəz, yəni zaten videoda da görürsüz. Yəni bu qədər böyük Çay dərəsi yaradıb. Bu da onun nə qədər təhlükəli olduğunu əslində göstərir. Hava soyuq olacağı üçün üstümüz batmasın deyə çayı keçməmək üçün belə qayaların üstündən dırmaşa keçdik. O qədər az su olsa da yenə su oldu, şalvarımız, batdıq. Ayağımıza çox pis təsir edir özdə. Ayağımız parça olur ayağımız. Basa bilmirəm, xırda daşlar ayağımı deşir. Yorulduq, amma davam edirik. Get-gedə daha az yolumuz qalır. Videoda biraz rahat görünə bilər, amma bura çox dik idi və biraz təhlükəli idi, yenə də keçdik. Yaxşı oldu, axır ki içməli su tapa bildik. Bumbuz, sərin su idi və yolumuza su doldurub davam elədik. Burada da axır ki axşam qalacağımız yeri görməyə başlayırıq. Yavaş-yavaş ora çatırıq. Tam çıxmaq yoluna çatırdıq ki, gördük oranı sel aparıb, biraz peşman olduq və daha uzun yolla getməli olduq məcbur. Dırmanmağa başladı, biraz istirahət elədik, belə börtkən moruq var idi, onlardan yedik. Axır ki gedəcəyimiz yerə çatdıq və orada tək deyildik, çoban da var idi. Kənddən Malqara sayına uyğun olaraq insanlar növbə ilə çobanlığa gedirlər. Orada belə bir it var idi, amma o qədər qəşəng it idi, o qədər şirin idi, yəni çox sakit, qəşəng it idi. Bilmirdi kimin itidir. Çoban da bilmirdi, çoban iti deyil çünki. Mən çəkdim, gözlədim. Ay hala çok şirindi, çok şirindi. Kısana. Hoş beş. Ay yiyebilmedi. Ay yedi. Burada isə qaldığım yeri sizə göstərmək istədim. Belə bir yer idi. Burada evdə var idi. Orada yorğan, döşək, qab-qacaq falan var idi.
Bax, bəlkə orada da o. Təəssüf ki, burada əvvəl daha çox qab-qacaq, qaşıq var idi, yorğan döşək var idi, amma biz çox çətinliklə bir qab tapıb orada bişirməyə çalışdıq evdən qoyulan yeməyi. Qan evi şeydir, üstdən keyin qalın. Mənim də qutqamı söyləyib yatırdım. Bu dinən ki, damdan çıxıbdı, nəyəsə. Şöyle qoyda. Amma bağ o qədər soyuq idi ki, mən də evdən öz koftamı götürməyi unutmuşdum. Sağ olsun yenə ata ürəyi, atam öz gətirdiyi koftanı mənə verdi. Burada o qədər də aydın düşmür, amma elə gözəl bir mənzərə var idi ki, ayın işığı çayın üstünə vururdu və çay sanki sehirli bir axınmış kimi hərəkət edirdi. Çox möcüzəli bir mənzərə idi. Yeməkdən sonra da belə qəşəng ocaq başında oturduq, təbiəti dinlədik, dediyim o möcüzəli gözəl mənzərəyə baxdıq və biraz söhbət elədik. Və ən çətin hissə yatmaq idi. Həqiqətən hava çox soyuq idi, yayın bu vaxt olmasına baxmayaraq və biz məcbur çöldə yatdıq, çünki evdə yatmağa qorxurduq, ilan, həşərat falan olar deyə. Vaxtında çatmaq üçün səhər tezdən oyandıq. Səhər 6 idi hələ biz oyananda, yenə də mən soyuq idi, burada donuram, biraz isinməyə çalışıram. Daha sonra səhər yeməyimizi yedik və yola çıxdıq. Bəli və indi üzə gedirik. Ayrılırıq buradan. Bu qədər. Dostlar, möylərə baxın, möylər var burada, möylər, böyle kekə möylər. Balcı möylər. Çayın üst qollarında olduğumuz üçün çay səviyyəsi o qədər yüksək deyildi. Biz də tullana keçməyə çalışırdıq getdiyimiz yerlərdən. Hoppa! Gəz qalxmıyor. Mən tullandım. Bura gəldik. Gözləyirdik ki, burada şəlalə olsun. Amma yoxdur. Şəlalə yox idi, amma belə insanı vahiməyə salacaq səviyyədə böyük qayalar var idi. Çayın sərt axınları qarşısında dura bilməyən dağ yamacları bu formada yuyulmuşdu və ancaq bünövrəsindəki qayalar qalmışdı. İllərlə davam edən su eroziyası nəticəsində yaranıb belə vəziyyətlər. Hətta burada çox gözəl bir qaya da var idi, çox naxışlı idi, sanki daş kitabə kimi idi. Onu da videoya almışam, görəcəksiniz. Yenə adrenalin axtarırdıq da. Burada da incə budağın üzərindən hoppanaraq çayı keçməyə çalışdım. Sonra atam bizi yaxındakı başqa bir dağa apardı, amma sanki cığırın üstündən heç illərdir insanlar keçmişmiş kimi çox kollu və ağaclıq idi. Yorulsaq da artıq dağın biraz təpəli hissəsinə, otlaq hissəsinə gəlib çata bilmişdik.
Dağın zirvəsindən o birisi dağın zirvəsindəki yaylaqdakı qoyunları və çobanı çəkməyə çalışdım. Diqqətlə baxsaq siz də görə bilərsiniz. Gəlir, görmüsən hərəkətlər gəlirlər. Bu ağacın gövdəsi mənə çox maraqlı gəldi. Sanki dodağa bənzəyirdi. Silikon qoyulmuş bir dodaq kimi idi. Həyat uğrunda mübarizə. Buradakı bir ağac görürsüz. Sadəcə dikdi və ancaq uzunluğuna boyatıb günəş işığına çatmaq üçün. Belə bir maraqlı qaya da var idi. Sanki qaya altı qaldırılmışdı. Atam deyirdi ki, güya burada qızıl olub əvvəllər. Onu götürmək üçün qaldırıblar, götürüblər. Belə bir maraqlı taxtadan daxma tapdıq. Çox gözəl idi əslində. Biraz nağıllardakı işpə girən qarının evinə də oxşuyurdu. Amma yəqin ki, burada çobanlığa gələnlər burada qalırmış. Baba, evdə kimsə var? Artıq qaydırdıq və qaydırdan tam bir yerə qaydırdıq. Maraqlı qayalar var idi, dediyim kimi. Bircə bu idi, sanki dəniz qayasına bənzəyirdi. Bəlkə də əvvəldə burası dəniz altında qalıb. Burada da artıq dünən axşam qaldığımız yerə çatırdıq. Hiss edirdik ki, artıq xeyli yol gəlmişik qaydanda. Düzlüyə gəldik. Yaxşı oldu, elə ancaq çay dərəsində daşlara basa-basa ayağımız ağrıyırdı. Biraz düzlüyə çıxdıq. Burada düz tala üzərindən getdik. Ayağımızın altı çox pis vəziyyətə qaldı, amma atam deyirdi ki, bu masaj kimi hiss edin bunu, fərz edin ki, masajdır. Bütün hər yerimizdə qum, çınqıl, xırda dənələr batdı. Burada da göy qurşağımı çəkdim. Böyük şəlalə var idi və orada göy qurşağı yaranmışdı. Bilmirəm videoda nə qədər tam düşəcək, amma çəkməyə çalışdım. Burada isə çayın iki qolu qarışır. Təmiz su gələn və çirkli qara su gələn qollar qarışırlar. Maraqlısı budur ki, təmiz su gələndən həmişə təmiz su gəlir, yağış yağsa belə. Gələndə telefon enerjisi bitməsin deyə qənaətli istifadə etməyə çalışdım. Onsuz da çox maraqlı yerlər yox idi, dediyim kimi. Hər yer daha çox daş idi. Sonda isə belə gözəl, həmişə yaşılla örtülmüş bir qayanı çəkmək istədim sizin üçün. Və bu qədər idi. Növbəti vloqlarda əgər olarsa görüşərik.